Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə şəhərindəki regional qrupunun verdiyi xəbərə görə, araşdırma zamanı VAZ və LADA avtomobillərinin sürücüləri yolda intizamsızlıq edərək ictimaiyyə sayışı nümayişkaranə şəkildə pozub və vətəndaşların haqlı narazılığına səbəb olub. Hər iki sürücünün barəsində protokol tərtib olunub. VAZ 2106-nın sürücüsü məhkəmənin qərarı ilə 20 sutka müddətində inzibati qaydada həbs olunub. Bundan başqa bir qrup gəncin özlərinə məxsus avtomobillə qanunla qadağan olunmasına baxmayaraq, konstruksiya dəyişikliyi edərək manevr etməsi də müəyyən olunub. Həmin sürücülərin də barəsində qanuna müvafiq tədbir icra olunub. Nazir Quliyev, İlgiz Abdurrahmanov, Dünya TV.